Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəhbərliyi ictimaiyyət nümayəndələrinin iştirakı ilə şəhid ailələrini ziyarət edib. Novruz bayramı ərəfəsində həyata keçirilən görüşlərdə Respublikamızın suverenliyi və ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərimizin xatirəsi ehtiramla yad edilir. Bildirilib ki, Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə Vətən müharibəsində rəşadətli Azərbaycan Silahlı Qüvvələri tərəfindən qazanılan böyük zəfər 30 ildən artıq davam edən ədalətsizliyə son qoydu. Xalqımızın qəhrəman əskər və zabitlərinin fədakarlığı ilə Azərbaycan ərazi bütövlüyü təmin edildi. Vurğulanıb ki, ölkəmizin ərazi bütövlüyü uğrunda canlarından keçən şəhidlərin xatirəsini və adını uca tutmaq, əbədləşdirmək, onların yaxınlarına, doğmalarına, ailə üzvlərinə diqqət və qayğı göstərmək hər birimizin vətəndaşlıq borcudur.